Sizə olduqca bezdirici gələ biləcək bir hal, telefona ekran qoruyucu yapışdırdıqdan sonra arada boşluq qaldığını görməkdir. Bu yəqin ki, çoxunuzun başına gəlib. Ekran qoruyucusunun telefonun ekranı ilə təmasda olmadığı bir hissə yaranır. Və bu hissədə ekran qoruyucusu öz işini görə bilmir. Bu ciftin erkən ayrılmasına olduqca bənzər bir haldır. Bu gördüyünüz uşaqlıq və onun içərisindəki döldür. Burada da dölü onun inkişafı üçün Tələb olunan qan və qidalı maddələrlə təmin edən qanla dolu cift yerləşir. Cift qanı hamiləlik dövründə böyüyüb genişlənən uşaqlıq arteriyalarından alır. Bu arada bunlar sadəcə 3 ədəd və bu qədər böyük olmurlar. Yaxşı anlaşılması üçün belə təsvir etdim. Şəkildən də göründüyü kimi, cift uşaqlıq divarına belə sıx bağlanıb və bu da ciftin funksiyasını icra edə bilməsi üçün olduqca vacibdir. Bəzən buradakı uşaqlıq arteriyaları müxtəlif səbəblərdən zədələnə və yırtıla bilər. Bu halda daxilindəki qan uşaqlıqla çift arasında şəkildə göründüyü kimi toplanmağa başlayır. Bu halın videonun əvvəlində verdiyim misalla əlaqəsini yəqin ki indi daha yaxşı anlayırsınız. Çiftin uşaqlığa bağlı olmayan hissəsi oksigen və qidalı maddələrdən məhrum qalacağı üçün funksiyasını icra etməsinə, yəni dölü bu maddələrlə zəngin olan qanla təchiz etməsinə mane olur. Toplanan qan az miqdarda da ola bilər, lakin qanaşma davam edərsə və təzyiq artarsa, ciftlə uşaqlıq divarı arasındakı bağ qopa bilər və cift uşaqlıq divarından ayrıla bilər. Bu hal baş verdikdə qan bu şəkildə irəlləyərək uşaqlıq yolundan qanaxmaya səbəb olur. Yəni anada vaginal qanaşma meydana gəlir. İndi isə detallara diqqət etmədən bir az terminologiyadan danışaq. Ciftin arxasında az miqdarda qan yığıldıqda buna ciftin gizli qopması deyilir. Bu zaman təxmin edəcəyiniz kimi vaginal qanaqma baş vermir. Bu zaman qan şəkildə də gördüyünüz kimi ciftin arxasında gizlənir. Qanaqmanın dayanmadığı və ciftin uşaqlıq divarından tamamilə ayrıldığı hala isə ciftin tam qopması deyilir. Ciftin ayrılma simptomlarına gətsək, bunlardan ilki vaginal qanaqmadır. Belə qanaxmalar hamiləliyin gecikmiş dövrlərində, xüsusən 20-ci həftəsindən sonra meydana çıxır. Buna da antipartum qanaxma deyilir. Antipartum qanaxmanın iki əsas səbəbi var. Birincisi ağrısız qanaxma ilə müşahidə olunan plasenta priviadır. İkinci səbəb isə ciftin sıx bağlı olduğu uşaqlıq divarından ayrılması və olduqca ağrılı antipartum qanaxma ilə müşahidə olunan ciftin erkən ayrılmasıdır. Bu zaman ağırlıq qanaxtmadan başqa uşaqlığın yığılması da hiss edilir. Bu yığılmaların səbəbini başa düşmək üçün əvvəllər uşaqlığın əzəlävi orqan olduğunu bilməlisiniz. Və bu zaman uşaqlıq ən yaxşı bildiyi üsulla yığılmaqla bu qanaxtmanın qarşısını almağa çalışır. Belə yığılmaların məqsədi uşaqlıq divarından keçən damarları büzərək qanaxtmanın miqdarını azaltmaqdır. Qan axmasının ciddi sürətlə azaldan bu prosesin həm də doğuşu başlatmaq kimi istəməyən əks təsirləri vardır. Yəni uşaqlığın belə yığılmaları vaxtından əvvəl doğuşa səbəb ola bilər. Ciftin ayrılma əlamətlərindən danışarkən bunun dölə göstərdiyi təsirləri də unutmamalıyıq. Cift onu qanla təchiz edən uşaqlıqdan ayrıldığı zaman dölə oksigenlə təmin edə bilmədiyi üçün dölün asfiksiyası, yəni boğulması baş verə bilər. Bu da dölün ürək döyüntülərindən hiss edilə bilər. Bu əsas etibarlı ilə güvən verməyən fetal ürək əlamətləri adlandırılır. Ciftin ayrılma əlamətlərini bu şəkildə ümumiləşdirə bilərik. Bu əlamətləri bilmək və anlamaq ciftin ayrılması diaqnozunun ilkin klinik diaqnozu olması səbəbindən olduqca önəmlidir. Hamiləlik zamanı uşaqlığı və cifti döyə zərərli ola bilməsi səbəbindən digər üsullarla deyil, sadəcə ultrasəs müayinəsi ilə görüntüləyirlər. Ultrases müayinəsində təzə qan və cift eyni görünüşə malik olur. Bu da ultrasəslə düzgün diaqnoz qoyulmasını çətinlik yaradır. Lakin bu o demək deyil ki, diaqnoz qoyula bilmir, ancaq olduqca çətin olur. Diaqnoz qoyulduqdan sonra növbəti olaraq nə ediləcəyinə qərar vermək isə olduqca mürəkkəbdir. Ana və döləyin stabil olmadığı halda dölənin doğulması tez həlldir. Doğuş hamiləliyinin 34-cü, 36-cı həftəsini keçirdikdən sonra dölün ana orqanizmindən kənarda sərbəst yaşaya biləcəyi halda da seçim olaraq aparılır. Digər tərəfdən ciftin ayrılmasının ana və dölə mənfi təsir göstərmədiyi və dölün sərbəst yaşaya bilməsi üçün kifayət qədər inkişaf etmədiyi hallarda isə ana və döl təhlükəsiz doğuş baş verənə qədər nəzarət altında saxlanılır. Ciftin erkən ayrılmasının detallı şəkildə müzakirə etdik İndi isə gəlin bunun səbəblərinə baxaq. Çift ayrılmasının əsas səbəbinin uşaqlığı qidalandıran arteriyaların yırtdılması olduğunu xatırlayaq. Yeni səbəblərdən biri travmadır. Travmanın ciftin ayrılmasına necə səbəb olduğunu göstərmək üçün şəkli belə çəkəcəyəm. Hamilə qadın əgər bir travmaya, məsələn, yol qəzasına uğrayarsa, uşaqlıq skeletə və digər orqanlara bağlanmış olduğu üçün yerini dəyişmir, hərəkət etmir, ancaq Bu zaman cift və döl üçün eynisi baş vermir. Buna görə də travmalar ciftin hərəkət etməsinə, bu damarların da dartılmasına və cırılmasına gətirib çıxara bilər. Bu da qanaxma və ciftin qopmasına səbəb olur. Travmanı ciftin qopmasının əsas səbəbi olaraq göstərsəm də, bunun tez-tez rast gəlin bir səbəb olmadığını da əlavə etməliyəm. Ayrılmaların böyük əksəriyyəti xroniki, yəni uzunmüddətli hamiləliyin ilk dövrlərində Qan damarlarının zədələyən proseslər nəticəsində baş verir. Hipertonziya, yəni yüksəlmiş qan təzyiqi, siqaret və ya narkotik maddə istifadəsi qan damarlarının zədələnməsinə səbəb ola bilər. Zədələnmiş damarlarda da yırtılmağa meylli olur ki, bu da ciftin ayrılmasına gətirib çıxarır. Qısaca bu videoda sizlə ciftin erkən ayrılmasından danışdıq.